Baş sponsor SEAT Azərbaycan. Sponsorlar Kristal Motors şirkəti və Ford Azərbaycan Avtotime'ı təqdim edirlər. Bazar günü 10.45 və avtomobil sevərlər ekran qarşısında. Bugündən etibarən siz Avtotime verilişinə SEAT Azərbaycanın baş sponsorluğu ilə baxacaqsınız. İspan Matadorunun çılğınlığı, Almanya saatının dəqiqliyi və Avropa alicənablığı. Bütün bunlar hamısı bax bu brenddə cəmləşib, SEAT brendində. Veriliş ərzində Volkswagen Grup'un bu iddialı üzvü ilə sizi daha yaxından tanış eləyəcəyik. Hələli isə biz başladıq. Bugün Avtotayında. Avtomobil aləmində baş verən ən son xəbərlər. Qənaətçil şəhər avtomobili Ford Fiesta. Premium sinifinin sürət lideri Porsche Panamera. Komfort etalonu Porsche Cayenne. Avtoqəzalar rubrikası. Yeni Passat B7. Praktik şəhər avtomobili Hyundai Elantra. Rəqib tanımayan Seat Leon. Jaguarın flagmanı XJL. Verilişin texniki dəstəyi Ulduz 6000 evakuasiya xidməti. Birləşmiş Ştatlar hökuməti rəsmi olaraq Terrafugia Transition avtomobilinin ümumi yollarda istifadəsinə icazə verib. Burada maraqlı heç nə yoxdur, amma xırda bir məsələni nəzərə almasaq, Terrafugia Transition həm də uça bilir. Bu avtomobili qanuniləşdirmək üçün istehsalçı bir sıra konstruksiya dəyişikliyi etməli oldu. İlk növbədə avtomobilin təchizatına təhlükəsizlik yastıqları əlavə olundu. Avtomobil adi benzinlə işləyir. Uçan zaman avtomobil 100 kilometrə 6.7 litr benzin sərf edir. Avtomobilin maksimal uçuş sürəti saatda 180 kilometrdir. Dolu yanacaq çənliyi ilə Terrafugia Transition 740 kilometr qət etmə iqtidarındadır. Onun qiyməti 200 min dollardır. Bu həftə Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsinin təşəbbüsü ilə avtoxuliqanlığın ictimai ifşası məqsədi ilə keçirilən karikatura müsabiqəsinin qalibləri təltif olundu. Mərasim Bakı Beynəlxalq Mətbuat Mərkəzinin konfrans salonunda təşkil olundu. Öncədən deyildiyi kimi birinci yerin sahibinə 300, ikinci yerin sahibinə 200 və üçüncü yerin sahibinə 100 manat dəyərində pul mükafatı verildi. Amma qalan iştirakçılar da hədiyyəsiz qalmadı. Mükafatlandırma mərasiminə qatılan Nissan Azərbaycan nümayəndələri də Bakı Şəhər Dövlət Yol Polisinin bu aksiyasını rəğbətlə qarşıladıqlarını bildirərək bütün iştirakçılara öz hədiyyələrini payladılar. Avtoxuliqanlıq hərəkəti, yəni yol hərəkəti qaydalarını davamlı pozan sürücülərə qarşı daim mübarizə aparır. Bundan da sonra mübarizə aparacaq. Onlar barəsində qeyd etdiyimiz kimi həm inzibati qaydada, həm də ictimai qanağa çəkilmə formasında tədbirləri davam etdirəcəyik. Baş sponsorumuzun təqdim etdiyi və şəhərimizə yenicə qədəm qoymuş yeni Seat Leon. İspaniya istehsalı, Avropa təhlükəsizliyi. İndi isə baxaq görək, bizim 1.8 litrli turbo mühərrikə malik olan balaca dostumuz nələrə qadirdir. Siz səbr edirdiniz, siz inamla gözləyirdiniz və nəhayət sizin gözləməyiniz layiqincə qiymətləndirildi. SEAT Azərbaycan məşhur İspan brendinin modellərini Azərbaycan avtomobil sevərlərinə təqdim edir. Qapını açıb tam yeni dizayn, idman və emosiya dünyasına daxil olun. Sizin qarşınızda bütün yollar açılacaq. Əgər sizin avtomobil arzusuna olan inamınız elegantlıqla birgə addımlayırsa, onda Seat Leon sizin üçündür. İki
zonalı klimat kontrol, multisükan, əlavə sükan idarəçiliyi, bord kompüter, 4 ədəd şüşə qaldıran, yan güzgülərin elektriklə idarə olunması və dəri işləmələr kimi zənginlik elementləri Seat Leon'un artıq baza komplektasiyasına daxildir. Seat Leon'un döyünən ürəyi 1,8 litrlik turbo mühərrikdir. Bu mühərrikdən çıxan 160 at gücü DSG sürət qutusuna ötürülən anda avtomobilin çılğınlığı sərhəd tanımır. Qəfil sürətlənmə o qədər dinamik baş verir ki, təzik sürücünü oturacağı sıxır. Məhz bu an əsl sürət və drive-ın nə demək olduğunu anlayacaqsınız. İnadkarlıq Seat Leon'un əsas cəhətidir. Məhz buna görə o sinifində rəqib tanımır. İdman treki üçün hazırlanan Seat Leon həm ötəri baxış zamanı, həm də texniki cəhətdən diqqətlə nəzərdən keçiriləndə qarşımızda avto idman dünyasından şəhər hatchbackinə adaptasiya olunmuş bir avtomobilin dayandığını başa düşürsüz. Avtomobilin akustikası müqayisə olunmazdır. Audio sistemi işə salın və hisslərinizə azadlıq verin. Kuzanın dəqiq xətləri, geniş rəng seçimi, düzgün salon ergonomikası. Bütün bunlar ən son texnoloji nailiyyətlərin məhsuludur. Artıq gələcəkdə, amma bu da hələ başlanğıcdır. Afrikanın bugünkü testində özünü doğruldan bir model Seat Leon oldu. Həqiqətən də bu avtomobil dinamikasına və sürətlənməsinə görə öz sinifində rəqib tanımır. Özünü bu avtomobilə rəqiblənləri isə biz Babək Prospekti 36Y ünvanda gözləyirik. İnadkar Seat öz inadkar alıcılarını gözləyir. Əlaqə telefonu 050 620 1920. Sürəti azaldın. Sizi gözləyən var. İdman klasikası və yaxud da klasik idman. Bu iki söz Jaguarı xarakterizə edir. 1922-ci ildən bugünə kimi 89 illik böyük bir tarix yaşayan Jaguar bugün sizə tamamilə yeni,
müasir və sinifində bənzəri olmayan bir modeli təqdim edir. Qarşılayın, sponsorumuz Crystal Motors tərəfindən təqdim olunan yeni Jaguar XJL. Aftertime-ın bugünkü qonağıdır. Litr həcmində olan mühərrik 385 at gücündədir. Sıfırdan 100-ə dək sürətlənmə isə 5,7 saniyəyə baş verir. Amma sürət və mühərrik heç də Jaguar XJL-in əsas özəlliklərindən deyil. Premium klas sinifinə aid olan bu modeldə ingilislər hər bir xırda detala diqqət yetiriblər. Odur ki, bu modelin əsas özəlliyi onun rahatlığı və konfortudur. Dizaynerlərin ciddi işini soft grain dərisinə toxunuşla hiss eləmək olar. Avtomobilin interyeri bütünlüklə oturacaqlar da daxil olmaqla dünyanın ən tanınmış dəri brendi olan Soft Grain-dən hazırlanıb. Altı istiqamətdə tənzimlənən və qışda istidilən dəri oturacaqlarla yanaşı bu avtomobildə dəri multisükan da var. Bu multisükan vasitəsilə siz mobil telefonunuzu, audio sistemi və əlavə sükan idarəçiliyini idarə edə bilərsiniz. Avtomobilin içində isə ümumiyyətlə bir zadəganlıq atmosferası var. Bunu siz həm bahalı taxta işləmələrdən, həm də dəri işləmələrdən görə bilərsiniz. Seqvental ötürmə sistemi ilə təchiz olunmuş 6 pilləli transmissiya qutusu isə bax bu maraqlı burmancla idarə olunur. Avtomobilin hansı səviyyədə olduğunu bilmək üçün isə start-stop düyməsini basmaq kifayət. Bəşi Jaguar sizi salamlayır və budur, virtual panel. 600 wattlıq audio sistemi isə sizin həm navigatorunuzdur, həm radio qəbul edicinizdir, həm televizorunuzdur, həm də CD changerinizdir. Oturacaqların, güzgülərin və sükanın sizə lazım olan vəziyyətini yadda saxlaya biləcək yaddaş paketi və tam tavan boyu açılan panorama lük. Bütün bunlar avtomobilin baza komplektasiyasındadır. Yeni Jaguar XJ-in kuzu xətləri şirkətin Surface Tension dizaynına uyğundur. Bu da hava müqavimətini minimuma endirib. Big Xenon adaptiv fənərlər diodlu işıqlanmaya malikdir. Həmçinin uzaq və yaxın işığı avtomatik dəyişir. Artıq bir neçə saatdir ki, bu avtomobil məndədir və bu avtomobilin sükanı arxasında həqiqətən də əslində bir zövq aldım. İlk dəfədir ki, Jaguarın sükanı arxasındayam və Jaguar bir daha sübut elədi ki, o öz sinifində liderdir. Bunun da bariz nümunəsi bax bu modeldir, XJL modeli. Ünvan Moskva prospekti 75A. Əlaqə telefonu 012 430 8555. Yenidən Porsche Panamera Turbo S. Gecə vaxtı bu avtomobilin gözəlliyi tamamilə başqadır. Panamera Turbo S-in Panamera Turbo-dan bir sıra önəmli fərqləri mövcuddur. Panamera Turbo. Mühərrik 4,8 litr, 500 at gücü V8. 0-dan 100-ə dək sürətlənmə 4 saniyə. Maksimal sürət saatda 330 km. Panamera Turbo S.
Mühərrik 4.8 litr 550 at gücü V8. 0-dan 100-ə dək sürətlənmə 3.8 saniyə. Maksimal sürət saatda 250 km. Bundan başqa Panamera Turbo'nun bir sıra opsional funksiyaları Panamera Turbo S-də artıq baza komplektasiyasına daxildir. Eksteriyerdə bu 911 Turbo 2 disklər, səsi salonuna bir düymə vasitəsilə tənzimlənən sport çıxar qaz sistemi, və kuza rəngində olan açılan spoilerdir. Avtomobilin təhlükəsiz idarə olunması üçün Porsche Dynamic Şasi Kontrol, PTV Plus və Servatronic sistemləri də həmçinin Porsche Panamera Turbo S-in artıq baza komplektasiyasına daxildir. Porsche Dynamic Şasi Kontrol aktiv əks əyilmə sistemidir. Bu sistem döngələr zamanı əyilmənin baş verə biləcəyi mümkünlüyünü hesablayaraq, kuzanın həmin hissəsinə əks müqavimət göstərərək əyilmənin qarşısını alır. Bundan başqa, Porsche Dynamic Şasi Kontrol nahamar yollarda avtomobili yenilənməyə qoymur. PTV Plus sistemi dönmələr zamanı daxili arxa təkərin sürətini azaldaraq dönməni daha dinamik edir və dönmə radiusunu azaldır. Yüksək sürət zamanı avtomobili idarə etmək çox çətin və təhlükəlidir. Hətta ən kiçik maniyə belə idarə etməni itirməyinizə səbəb ola bilər. Məhz buna görə Panamera Turbo S Servatronic sistemi ilə təchiz edilib. Sürət artdıqca sükan sərtləşir və idarə etmə daha asan və daha dəqiq olur. Saxsı kompozit əyləc sistemi ən ağır yarışlarda sınaqdan çıxaraq özünü doğruldu. Bu əyləclər 1700 dərəcəyə dək hərarətə davam gətirmə iqtidarındadır. Bu da Porsche Panamera Turbo S-in arxa oturacaqları. Cəmi 2 nəfər üçün nəzərdə tutulan bu oturacaqlara əyləşərkən, bu avtomobilin premium klass sinifinə aid olunduğu dərhal hiss olunur. Çünki burada arxada əyləşən sərnişinlərin rahatlığı maksimum dərəcədə düşünülüb. Başlayıq ilə öndə əyləşən sərnişin oturacağının arxada əyləşən sərnişin tərəfindən idarə olunmasına. Bu xüsusi düyməciklər vasitəsilə siz qabaqda əyləşən sərnişinin oturacağını sağa, sola, aşağı və yuxarı tənzimləyə bilərsiniz. İnteryer daxilində hava tənzimlənməsi də çox fərqlidir. 4 zonalı klimat kontrol vasitəsilə salonda əyləşən hər bir sərnişin individual olaraq özünə bir temperatur seçə bilər. Uzun yollarda və yaxud da tıxaclı Bakımızda darıxmamaq üçün siz bir çox vasitələrə əl ata bilərsiniz. Amma ən məsləhətlisi elə bu informasiya əyləncə sistemindən istifadə eləməkdir. Daha sonra bir toxunuşla siz bu touchscreen monitoru işə salırsınız və xüsusi bluetooth qulaqcıqları vasitəsilə yerli kanallarla bərabər siz istədiyiniz DVD filmə də baxa bilərsiniz. Yay vaxtı çox gərək duyduğumuz bir bölüm. Gizli bir bölüm. Porsche Panamera Turbo S-də soyuducu bax burada yerləşir. Onun tutumu isə 7 litrdən çoxdur. Premium klass sinifli bu avtomobildə arxada əyləşən sərnişinlər hər bir şeyi idarə edə bilərlər. Hətta yan və arxa jalüzləri belə. Rahatçılığınız Porsche üçün hər şeydən önəmlidir. Ona görə də arxada əyləşən sərnişinlər üçün tənzimləmək üçün bax belə xüsusi düyməciklər var. Bütün Porsche sevərlərin tək ünvanı Mikayıl Əliyev küçəsi 7, Porsche Bakı mərkəzi. Əlaqə telefonu 012 511 3344 050 511 3344. Baş sponsor Siat Azərbaycan. Sponsorlar Kristal Motors şirkəti və Ford Azərbaycan. Said. Hissedin.
Seyahat. Yeni Volkswagen Passat, Volkswagen brendinin adı qədər məşhur olan bir ad. Budur, Azərbaycanın avtomobil sevərlərinə xoş bir xəbərimiz var. Çoxdandır gözlənilən bir model artıq şəhərimizdədir. Gözləməyə dəyər. İlk dəfə Paris Avtosalonunda təqdim olunan Volkswagen Passat B7 geniş ictimaiyyət tərəfindən böyük rəğbətlə qarşılanmışdı. İstehsalçının dediyinə görə tavan hissəsindən başqa avtomobilin hər bir detalı yenidən işlənib hazırlanıb. Passat B6 ilə müqayisədə B7-nin eni və hündürlüyü eyni qaldığı halda onun uzunluğu 4 mm böyüyüb. Ön hissədə avtomobil sırf korporativ üslubda olan radiator barmaqlığı, yastı kapot və fənərlərə malik olub. Onun LED işıqlı fənərləri avtomobilin üslubunu vurğulayır. Arxa fənərləri isə hər şeydən əlavə olaraq orijinal xətlər tamamlayır. 1,8 litrli mühərrik 160 at gücündədir. 0-dan 100-ə dək sürətlənmə isə 8,5 saniyə baş verir. Kifayət qədər dinamik bir biznes avtomobili. Bu dinamikliyin başlıca səbəbkarı isə 7 pilləli DSG Tiptronic sürət qutusudur. Yeni Passat B7 dinamik olduğu qədər də qənaətçildir. Bu avtomobilin yanacaq sərfi şəhər daxilində 9,6 litr, şəhərdən kənar 5,3 litr, qarışıq bir çıxıldı isə Yeni Passat B7 100 kilometrə cəmi 6,9 litr yanacaq sərf edir. İnteriyerdə əsas diqqət keyfiyyətin artırılmasına və Passatın şirkətin flagmanı sayılan Phaeton'un səviyyəsinə yaxınlaşmasına yönəlib. Beləliklə, sərnişinlər artıq isitmə, soyutma və masaj funksiyalı oturacaqlardan yararlana bilər. Bundan başqa ön panel də dəyişib. İndi bura analog saatlar və təbii olaraq yeni salon işləmələri variantları daxildir. Volkswagen innovativ texnologiyalarla birgə addımlayır. Bax elə ona görə də yeni Volkswagen Passat B7-də müasir sürücü üçün gərəkli olan hər bir funksiya və rahatlıq öndə tutulub. Başlayaq elə bundan. Açarsız giriş və açarsız mühərriki işə salma, 2 zonalı klimat kontrol, çox funksiyalı dəri sükan və əlavə sükan idarəçiliyi, yağış və işıq sensorları, şüşə lük, daha sonra isə yaddaş paketli Alcantara dəri oturacaqlar, qış paketi bu oturacaqların və yan güzgülərin qızdırılması, eləcə də avtomobilin baza komplektasiyasına daxil olan vacib məqamlardan biri. Avtomatik düşən arxa pərdə və yan pərdələr. Bu avtomobilin funksiyaları haqqında sizə qısaca məlumat verdik. Amma bu avtomobilin rahatçılığını daha yaxından hiss etmək istəyirsinizsə, gərək gəlib bu avtomobilə əyləşəsiniz. Ünvan Babək Prospekti 35A. Əlaqə telefonu 012-497-2425. 050-592-9900. Verilişin texniki dəstəyi Ulduz 6000 evakuasiya xidməti. Sponsorumuz Ford Azərbaycanın təqdim etdiyi Ford Fiesta. Bu balaca yığcam, lakin əməlləri böyük olan avtomobil haqqında növbəti sujetdə daha ətraflı danışacağıq.
Yeni Ford Fiesta modeller cərgəsi. Həyat üçün rənglərlə dolu olan bir avtomobil. Bu dəvəki test drive-mızın qonağı olduqca qənaətçil və yığcam olan Ford Fiesta'dır. Mükəmməl şəhər avtomobili olan Ford Fiesta'nın xarici görünüşü isə göz qabağındadır. Yeni Ford Fiesta effektiv dizaynı və rənglərin mükəmməl seçimi, yüksək manevr imkanları və kompakt ölçüləri ilə şəhər həyatına daxil olur. Avtomobilin xarici görünüşünə nəzər getirdikdə ilk öncə diqqətimizi ön faraların qabarıq hissəsi çəkir. Baxın, necə müasir və zövqlü bir dizayn. Daha sonra isə radiator haşiyəsinin xromlanmış bir hissəsi. Kuzovda isə kuzov rənginə boyanmış qapı dəstəyi. Və bagaj hissəsinin, bax, bu xromlanmış dəstəyi avtomobilə xüsusi özəllik bəxş edir. Və bu da avtomobilin bagaj hissəsi. Kiçik avtomobilin kiçik də bagajı olar deyənlər. Baxın, Ford Fiesta sizin fikirlərinizi tamamilə alt üst elədi. Çox geniş, olduqca geniş bir bagaj hissəsi. Salonda yeni üslublu bəzək materiallarından istifadə olunması, bax, burada bir nəfislik, genişlik və komfort hissi yaradır. Ford Fiesta 2 zonalı klimat kontrol, işıqlandırma sistemi, yağış göstəricisi, ondan sonra arxa görüntü güzgülər var, hansı ki yığılır və nəhayət bord kompüterla təchiz olunub. Bu bord kompüter vasitəsilə siz yanacaq sərfindən tutmuş avtomobilin hər bir nasaz detalına kimi görə bilərsiniz. Yeni Ford Fiesta'nın təhlükəsizliyi də yüksək səviyyədə təchiz olunub. Burada antiblok əyləş sistemi, sürücü tərəfdə olan dizlər üçün nəzərdə tutulan təhlükəsizlik yastığı, mərkəzi kilidlənmə və ən əsası sizin uşaqlarınızın təhlükəsizliyini təmin edən, arxa qapıları kilidləyən child lock düyməciyi var. Bir tam onda 4 litrli 96 at güclü mühərrik 4 pilləli avtomatik transmissiyə təchiz olunub. Bu balacanın maksimal sürəti isə saatda 220 km-dir. Və ən əsası, bu sərfəli müasir şəhər avtomobilinin sərfəli qiyməti də var. Bütün xərclər daxil, ilkin ödəniş 2800 manat və Ford Fiesta sizindir. Bir illik sığorta xərci isə Ford Azərbaycan öz üzərinə götürür. Ünvan Bakı şəhəri, Xətai prospekti 36, telefonlar 496-0110, 496-0021. Təhlükəsizlik kəmərlərini bağlayın. Budur,
Çoxdandır gözlənilən bir model və Hyundai bu sinifdə yenidən bir inqilab elədi. Avtotime-ın bu dəfəki testində qonağımız çevik, gözəl, müasir və qiyməti çox ucuz olan Hyundai Elantra. Hansı bucağdan baxmağınızdan asılı olmayaraq, Elantra sizin zövqünüzü oxşayacaq və avtomobili idarə edərkən ətrafda olan o baxışları sizə tərəf cəm eləyəcək. Hamı sizin Elantraya baxacaq. Hyundai'ın ənənəvi axıcı dizaynı bu modelə də şamil edildi və ilk baxışdan avtomobil həm idman üslublu avtomobilə, həm ailə avtomobilinə, həm də maraqlı bir biznes adamına bənziyir. Yeni Elantranın xarici görünüşü kimi onun at güclərinin sayı da bizi təəccübləndirdi. 1,8 litrlik mühərrik 150 at gücündədir və bu at güclərinin sayı nəticəsində siz yüzə sadəcə olaraq 8,5 litr yanacaq sərf edə bilərsiniz. Kənardan çox yığcam görünən bu modelin sən demə çox geniş bir yük bölümü var. Elantranın interyeri isə çox müasirdir, funksionallı və ən əsası praktikdir. Praktiklik isə rahatlıq deməkdir. Yeni Elantranın idarə edilməsi çox asan və əyləncəlidir. Bu avtomobilin kompakt ölçülərinə görə siz tıxaclı Bakımızın hər bir yerində rahatlıqla park edə bilərsiniz. Sinifində ən geniş salona malik olan yeni Hyundai Elantra bir çox xüsusiyyətlərə malikdir. İnteryerin daha işıqlı görünməsi üçün şüşə lük, bax, bu açarı cibinizdə gəzdirilməklə siz bircə toxunuşla bu start-stop düyməsi vasitəsilə avtomobili xod vəziyyətinə gətirə bilərsiniz. Gücləndiricisi olan 6 diskli CD changer. Sürücü üçün rahat və lazım olan düyməciklərlə təchiz edilmiş hidravlik dəri sükan. Yağış sensoru, işıq sensoru və uzun yollar zamanı sizin ayaq əzələlərinizin dincəlməsi üçün əlavə sükan idarəçiliyi. Hansı ki, uzaq bir yolda siz sadəcə olaraq bir düyməyə toxunmaqla əlavə sükan idarəçiliyini işə sala bilərsiniz. Qış vaxtı istidilən dəri oturacaqlar və ən nəhayət avtomobilin təhlükəsizlik sistemi. Bu kompakt avtomobildə sürücü və sərnişinlər üçün 6 ədəd hava yastığı var. Efirdə Avtotayman qəzalar rubrikasıdır. Bu rubrikada sizə Bakı şəhər dövlət yol polisinin kameralarından əldə olunan görüntüləri təqdim edirik. Diqqətli olun. Gecə vaxtı yüksək sürətlə hərəkət edən avtomobil yolun nəzərdə tutulmayan yerdə keçən piyadanı vurur.
Bundan sonra sürücü heç nə olmayıbmış kimi telefonla danışır və zərər çəkənə heç cür yaxınlaşmaq istəmir. Bu epizodda isə avtomobil sürücüsünün diqqətsizliyi səbəbindən maşın güclü zərbə ilə öndə gedən mikroavtobusa çırpılır. Yenə də analoji vəziyyət. Yüksək sürətlə hərəkət edən avtomobil, işıqforun qırmızı işığında gözləyən Daewoo Damas markalı avtomobilin arxa hissəsinə çırpılır. Hörmətli sərnişinlər, sükan arxasında ayıqlığı itirməyin. Yenidən Porsche Cayenne Turbo. Porsche konserninin son illər ərzində ən çox satılan və ən dəbdə olan modellərindən biri. Əslində biz elə bilirdik ki, bu model haqqında sizə hər şey danışmışıq. Amma sən demə, bizim də bilmədiyimiz bəzi xırda nüanslar var. Gəlin bu modeli daha yaxından tanıyaq. Porsche Bakı mərkəzi sizə Porsche Cayenne-i 3 komplektasiyada təqdim edir. Biri Porsche Cayenne 3.6 litr 300 at gücü, digəri Porsche Cayenne S 4.8 litrli atmosfer mühərrikli və 400 at güclü və hal-hazırda təqdim etdiyimiz Porsche Cayenne Turbo 4.8 litr və 500 at güclü. Məhz bu göstəricilərə görə Porsche Cayenne Turbo 0-dan 100-ə dək sürətlənməni cəmi 4.7 saniyəyə yığır. Maksimal sürəti isə saatda 300 kilometrdir. Bax elə bu göstəricilərinə görə isə Porsche Cayenne Turbo sinifinin rəqibsiz bir lideridir. Porsche Cayenne Turbo'nun digər Cayenne-lərdən fərqləndirən cəhətləri ondan ibarətdir ki, bu avtomobilin Big Swan fənərləri, daha geniş radiator barmaqlıqları, qırmızı rəngdə suportlar və 4 ədəd səs boğucusu var. Avtomobilin ekskluzivliyini vurğulamaq üçün isə istehsalçı bəzi elementlərdə gümüşü rəngdən istifadə edib. Misal üçün, radiator barmaqlığı, güzgü altlıqları və spoilerlər. Porsche, bu adı deyəndə ilk öncə insanın beyninə sürət gəlir. Lakin Porsche Cayenne Turbo-dan sonra isə bu anlama komfort da əlavə olunur. Porsche Cayenne Turbo-nun sinifinin ən əlçatmaz nümayəndəsi olduğunu bilmək üçün onun salonuna əyləşmək kifayətdir. Yolsuzluq avtomobilləri arasında ilk dəfə olaraq avtomatik yan pərdələr. Daha sonra isə avtomobilin interyeri boyu olduqca geniş bir salon. Həm gizlər üçün genişlik var burada, həm də ki, baş üçün. Daha sonra isə avtomobilin tavanı boyu tam panorama lük. Qızdırılan həm də soyudulan ön və arxa oturacaqlar. 4 zonalı klimat kontrol. Bu isə o deməkdir ki, həm qabaqda, həm də arxada əyləşən sərnişinlər istədikləri temperaturu seçə bilərlər. Və nəhayət, uzun səfərlər zamanı Porsche arxada əyləşən sərnişinlər də nəzərə alıb. Sizin üçün xüsusi quraşdırılmış monitorlar var və bu informasiya əyləncə sistemi vasitəsilə siz uzun yolda istədiyiniz filmə, istədiyiniz kanala baxa bilərsiniz. Digər sərnişinlərə mani olmamaq üçün isə xüsusi Bluetooth Porsche qulaqcıqlarından istifadə edə bilərsiniz. Mərkəzi konsol. Porsche Cayenne Turbo'nun çox orijinal üslubda hazırlanmış bir mərkəzi konsolu var. Burada siz avtomobilin bütün funksiyalarını idarə edə bilərsiniz. Bütün düyməciklər isə əlinizin altındadır. 3 rejimdə tənzimlənən amortizatorlar. Komfort, normal və sport. Eləcə də 5 səviyyədə tənzimlənən pnevmo askı.
Bu avtomobilin individuallığını isə siz, bax, əl işləmələri olan bu dəri tikişlərdən də görə bilərsiniz. Eləcə də Alcantara dəri işləmələr tam tavan boyu Porsche Cayenne turbonu bəziyir. Yaddaş paketi olan və 18 istiqamətdə tənzimlənən, qızdırılan və soyulan dəri oturacaqlar. Bu oturacaqda hətta bax belə bir çıxıntı da var. Sizin ayaqlarınızın rahatlığını Porsche nəzərə alır. Mükəmməl avtomobilin mükəmməl akustikası da olmalıdır. Ona görə də Porsche Cayenne Turbo Bose Audio sistemi ilə təchiz olunub. Bu da bu həftəyə sizə təqdim edəcəyimiz son süjet. Siz Seat Azərbaycanın baş sponsorluğu ilə Aftertime verilişinə baxdınız. Sağ olun, yollarda ehtiyatlı olun. Baş sponsor Seat Azərbaycan. Sponsorlar Crystal Motors şirkəti və Ford Azərbaycan Aftertime-ı təqdim etdilər.